ABŞ prezidenti Joseph Biden prezident seçkilərinə namizədlikdən geri çəkilib. O, bu haqda X platformasında ilun 21-də yazıb. Yaydığı məktubda deyilir ki, bu addımı üzv olduğu Demokratlar Partiyasının və ölkənin mənafilərini nəzərə alaraq atıb. Ardınca da yaydığı ikinci açıqlamada səlahiyyət müddətinin qalan hissəsini prezident kimi vəzifəsini icra eləməyə fokuslanacağını, 2020-ci ildə özünə vitse prezident təyin elədiyi Kamala Harris'in namizəd olmasını dəstəklədiyini deyib. Congratulations, Mr. President. ABŞ-ın 46-cı prezidenti Joseph Biden ölkənin ən yüksək siyasi vəzifəsini tutan ən yaşlı adamıdır. Bugün Amerikanın günüdür. Bugün demokratiyanın günüdür. Tarix və ümid, yenilənmə və qətiyyət günüdür. Keçmiş prezident Barack Obamanın dövründəki 2 illik vitse prezidentlik də daxil 50 illik siyasi karyerasından sonra onun Ağ Evdə səlahiyyəti 2021-ci ildən başlayıb. Biden koronavirus pandemiyasının geniş yayıldığı vaxtda hakimiyyətə gəlib. Onun administrasiyası Trump administrasiyası dövründə hazırlanan peyvəndlərin kütləvi tətbiqinə nəzarət eləyib və bundan sonra ölkədə COVID-19 yoluxmalarında azalmalar müşahidə olunub. Biden həmçinin iş yerləri yaratmaq, infrastrukturu yeniləmək və ABŞ-ı pandemiyanın yaratdığı iqtisadi böhrandan çıxarmaq üçün böyük xərclər planını da təklif eləyib. Əsrdə bir dəfə olan virus ölkəni səssizcə izləyir. Bu bir ildə Amerika 2-ci Dünya müharibəsində itirdiyi qədər insan itirdi. Milyonlarla insan işini itirib, yüz minlərlə müəssisə bağlanıb. 2021-ci ilin aprelində o, ABŞ qoşunlarını Əfqanistandan çıxarmaqla ölkənin ən uzun müharibəsinə son qoyacağını vədini verib. Sentyabrın 11-də bu dəhşətli hücumun 20-ci il dönümü ərəfəsi, ABŞ qoşunları eləcə də NATO müttəfiqlərimizin və əməliyyat tərəfdaşlarımızın yerləşdirdiyi qüvvələr Əfqanistanı tərk eləyəcək. Ancaq qoşunların Əfqanistandan geri çəkilməsi Biden administrasiyasının ən mübahisəli qərarlarından biri olaraq qalır. 2022-ci ildə Rusiyanın Ukrayna geniş miqyaslı hücumlarından sonra beynəlxalq arenada prezident Biden Qərbin Ukraynaya hərbi, iqtisadi və humanitar dəstəyini artırılmasında mühüm rol oynayıb. Putinin Ukraynaya son hücumu əvvəlcədən düşünülmüş və tamamilə səbəbsiz idi. O, diplomatiyada təkrarlanan cəhətləri rədd etdi. O, Qərbin və NATO-nun cavab verməyəcəyini düşünürdü. O, düşünürdü ki, bizi öz evimizdə, bu palatada, bu ölkədə parçalaya bilər. O, bizi Avropada da parçalaya biləcəyini düşünürdü. Ancaq Putin yanıldı. Biz hazırıq, biz birik və biz bunu etdik, birlikdə qaldıq. Ukrayna beynəlxalq dəstəyinin toplamasındakı uğur Biden administrasiyasının ABŞ-ın qlobal müttəfiqləri ilə münasibətlərini gücləndirmək üçün diplomatik səylərini önə çıxarır. Bu səylərə Bidenin prezident vəzifəsinin icra etdiyi ilk günündə ABŞ-ın Paris iqlim razılaşmasına yenidən qoşulması da daxildir. Birləşmiş Ştatlar qarşıdakı 10 ildə istixana qazlarının həcmini yarıyacan endirmək üçün yola çıxır. ABŞ prezidenti olmaq, Bidenin 1973-cü ildə Delaware ştatından ABŞ senatoru kimi başlayan siyasi karyerasının kulminasiya nöqtəsi idi. O, 36 il senatda qalıb, digər vəzifələrlə yanaşı senatın xarici əlaqələr komitəsinin sədri vəzifəsində də çalışıb. Bidenin dəstəklədiyi vitse-prezident Kamala Harris-dən danışsaq, o, ABŞ-ın vitse-prezidenti vəzifəsini icra eləyən ilk qaradərli qadın kimi tarixə düşüb. Harris vitse-prezidentlikdən öncə Kaliforniyadan senat olub. Biden onun namizədliyini dəstəklədiyini desə də, hələ ki, demokratların yeni namizədi yoxdur, yaxın günlərdə namizədlərini açıqlayacaqlarını deyiblər.